Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidməti Azərbaycanda bioloji silahların hazırlanması ilə bağlı yayılan məlumatlara münasibət bildirib. DTX-nın açıqlamasında deyilir ki, Azərbaycanda üçüncü ölkələrin maliyyə dəstəyi ilə bioloji silahlar üzrə elmi tədqiqatlar aparan mərkəzlərin fəaliyyət göstərməsi barədə bir neçə dəfə, o cümlədən beynəlxalq tədbirlər çərçivəsində Rusiya Federasiyasının təmsilçiləri tərəfindən müəyyən fikirlər səsləndirilib. Heç bir fakt göstərilmədən irəli sürülmüş bu mülahizələr respublikamızın ictimaiyyəti tərəfindən müəyyən narahatçılıqla qarşılanması müşahidə edilməkdədir. Bununla bağlı qeyd etmək istərdik ki, Azərbaycanda belə elmi mərkəzlər heç vaxt fəaliyyət göstərməmiş, ölkə əhalisinin və ya qonşu ölkələrin vətəndaşlarının sağlamlığına zərər vura biləcək hər hansı tədqiqatlar aparılmayıb. DTX-dan bildirilib ki, bu qəbildən olan məlumatların Azərbaycan tərəfinin mövqeyi öyrənilmədən beynəlxalq tədbirlərdə, o cümlədən BMT kimi möhtəbər təşkilatda bəyan edilməsi təəssüf doğurur. Dövlət Təhlükəsizlik Xidmətindən daha sonra bildirilib ki, tərəfdaşlıq münasibətlərindən çıxış edərək müqabil tərəfdən qaldırılan məsələ ilə bağlı konkret faktlar təqdim edildiyi halda onların araşdırılmasına hazırıq. Müdafiə Nazirliyindən verilən məlumata görə bugün mayın 7-sində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Müşavirəyə nazir müavinləri, qoşun növü komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eyni zamanda hərbi birlik komandirləri cəlb olunub. Müşavirədə Azərbaycan-Ermənistan dövlət sərhədindəki və Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraiti geniş təhlil edilib. Bölmələrin maddi texniki, mühəndis və digər döyüş təyinatının gücləndirilməsi, xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi və şəxsi heyətin sayıqlığının artırılması barədə konkret tapşırıqlar verilib. Zakir Həsənov döyüş hazırlığı tədbirləri, təlim və məşqlərin intensivliyinin artırılması ilə bağlı qoşun növü komandanlarına göstərişlər verib. Döyüş mövqeylərinin və səngərlərin möhkəmləndirilməsi eləcə də təminat yollarının daim işlək vəziyyətdə saxlanılması barədə müvafiq tapşırıqlar çatdırılıb. Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya ilə müharibədə fərqlənən bir qrup hərbi qulluqçunu mükafatlandırıb, onların arasında iki Azərbaycanlı da var. Ukrayna Prezidenti ofisinin məlumatına görə Rafiq Vagif oğlu Əliyev və Məcid Marlin oğlu Əbdülqafarov şücayətə görə ordeninə layiq görülüblər. Hər iki hərbiçi serjant rütbəsinə malikdir, onlar Ukrayna vətəndaşlarıdırlar. Ukrayna Müdafiə Nazirliyinin verdiyi məlumata görə Ukrayna Silahlı Qüvvələri Qaradənizdə Rusiyanın daha bir desant gəmisini məhv edib. Nazirlikdən verilən məlumata görə Serna tipli gəmi İlan adası sahillərində Bayraktar pilotsuz uçuş aparatı ilə vurulub. Məlumatlara görə gəminin içərisində 45 tonluq hərbi texnika və canlı qüvvə olub. Gəmi hərbi texnikanı adaya boşalmaq üçün yanaldığı zaman vurulub. Rusiya Müdafiə Nazirliyi Ukraynanın son itkiləri barədə məlumat yayıb. Rusiya Müdafiə Nazirliyinin rəsmisi general-mayor Igor Karaşenkonun verdiyi məlumata görə, müharibənin 73-cü günündə Ukraynanın itkiləri belədir. 152 təyyarə, 112 helikopter, 762 PUA, 295 zenit raket kompleksi, 2895 tank və digər zirehli texnika, 333 reaktiv yaylı mater sistemi, 1364 artilleriya və minatan, 2716 xüsusi hərbi avtomobil texnikası. Ukrayna Müdafiə Nazirliyi də Rusiyanın müharibənin 73-cü gününə olan itkiləri barədə məlumat yayıb. Nazirlikdən verilən məlumata görə Rusiya indiyənə qədər 25.100 hərbiçisini, 1122 ədəd tankını, 2713 ədəd zirehli döyüş maşınını, 509 ədəd artilleriya sistemini, 172 ədəd reaktiv yaylı mater sistemi, 84 hava hücumunda müdafiə sistemi, 199 ədəd hərbi təyyarə, 155 ədəd helikopter, 1934 ədəd avtomobil texnikası, 11 ədəd gəmi kater, 76 ədəd yanacaq sistemi, 341 ədəd PUA, 38 ədəd xüsusi texnika və 90 qanatlı raket itirib.
Yanğınlar Rusiyanı cəngin almaqda davam edir. Bu dəfə Rusiyanın Omsk vilayətinin 8 yaşayış məntəqəsində yanğın baş verib. Hadisə nəticəsində 2 nəfər ölüb, 2 nəfər isə yaralanıb. Vilayətin başçısı Aleksandr Burakov bildirib ki, yaralılar artıq xəstəxanaya yerləşdirilib və yanğının geniş vüsət almasına səbəb güclü külək olub. Bugün təkcə Omsk vilayətində deyil, eyni zamanda Krasnoyarsk ərazisində də güclü yanğın baş verib. Yanğın 5000 hektar ərazisində nəhat edib və 55 tikili hadisə nəticəsində yanıb. Ərazidə fövqəladə vəziyyət elan edilib. Fransanın yenidən seçilən prezidenti Emmanuel Macronun inaqurasiya mərasimi keçirilib. Andıçmə mərasimi Yelisey sarayında keçirilib və 450-yə yaxın qonaq iştirak edib. Xatırladaq ki, Fransada prezident seçkiləri aprelin 24-də keçirilib. Seçkinin ikinci turunda Macron 58,55% səs toplayaraq prezident seçilib. Milli Birlik Partiyasının nümayəndəsi Macronun rəqibi Marine Le Pen isə 41,45% səs toplamışdı. Və sonda mayın 8-dən gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu gecə 10-12, gündüz 15-17, Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-75% olacaq. Azərbaycan rayonlarında isə sabah bəzi yerlərdə şimşək çaxacaq, ara bir yağış yağacaq, ayrı-ayrı yerlərdə leysan xarakterli olacaq, dolu düşəcək, dalğa ərazilərdə qar yağacaq ehtimalı var, qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək, havanın temperaturu gecə 8-12, gündüz 15-18, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcə edək, isti gündüz 4-9 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.